Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Qəzza zolağında raketlerden biri Əl-Əhli xəstəxanasına düşüb. Qafqaz İnfo xarici kütləvi informasiya vasitələrinə istinadən xəbər verir ki, Qəzza Səhiyyə Nazirliyinin sözcüsü Əşrəf Əl-Qudra hadisə nəticəsində azı 500 nəfərin öldüyünü açıqlayıb. Xəstəxanada yüzlərlə yaralı xəstə və köçkünlərin olduğu bildirilir. Xəstəxananın İsrail tərəfindən vurulduğu iddia olunur. İsrail ordusu hadisə ilə bağlı məlumat yayaraq xəstəxananın onlar tərəfindən vurulması xəbərinin təkzib edib. Bizim ixtiyarımızda olan bir neçə mənbədən əldə edilən kəşfiyyat məlumatlar göstərir ki, İslami Cihad Qəzza zolağındakı xəstəxananı vuran uğursuz raket atışına görə məsuliyyət daşıyır. İsrail ordusunun məlumatında deyilib.